Günah bacılarını çekmiştim oğlanlar. Bir de bu defa geldim Damla Hanım'ın konserine. Damla Hanım, bugün burada yani insanlar var. O insanlardan biz, prodüserimden hayal ettim. Bir 3 saat bundan önce 10 tane sana sorular var. Ama samimi ol, hayal ederim sorulara cevap verin. Öyle bir yine peşte peşe gelmiş hem. Oğlum benim sorularım değil, benim sorularım ite olur, öze iğne olur bilirsiniz de. Ama sizin öz sorularınızı da vereceğim Damla Hanım'a göre ne kadar samimi olacak. Böyleliğiyle birinci sual. Sevdiği insan, sevdiği kes var mı? Yoktu. Hansı etirden istifade edir? Ay etirmiyorsun da çok bakalım. Etirlerim ne oldu diye geçeceğim. Ətir mövzusunda zor. De, nə var bu burada bir nə bir şey var ki? Nə hansı ətirdə? Çox müəllimlər vurduğu ətirləri bilmirlər ümumiyyətlə adlarını. Yox, adlarını çox gözəl bilirəm. Elə bir şey ola bilməz ki adlarını bilməyim. Davamlı istifadə etdiyim bir ətirin adını deyə bilərəm, amma rəngi hansı rəngdə onu demişəcəm. Hermes. Yox, Alexandra. Keçik o bir suala. Geydiyi bu libas kirayədir. Yox, yox, öz geyimimdir. Konsertlərim, kliplər, özəl geyimlərim olur yəni. O konsertlərim üçün və kliplər üçün kirayə geyimlər götürmürəm yox. Ayaqqabı ölçüsü? 36. 36 jindir ha? Amma belə deyək, səmim ol. Mən sənin nə qədər səmim olduğunu bilirəm. Bax, bu qədər tamaşaçıların qarşısında deyək ki, səmim olacaq. Söz verirəm, təbii ki. Telefon nömrəni bugün burada elan edəcəksən, sabahda nömrəni dəyişərsən. Deyək. Görən nə qədər səmimisən. Allah atanıza rəhmət eləsin. Adı nədir? Qərib. Qərib kişinin qızı kimi deyə nömrəni sonra... Bax, Allaha and içirəm bu səmimiyyətimlə. Yəni, Allahdan böyük bir qüvvə yoxdur. Sakit olsan. Bu həftə bir nömrədə oluram.